Bir başkasıyla münasibət qurursansa, orada özvü meyyar qərar. Yəni özvə bax birinci. Özün üçün nəyi bəyənirsən, nəyi bəyənmirsən bir başkasıyla münasibətdə. Bax gör, sən bunu bəyənirsən, əgər bəyənmirsənsə, sən bəyənmirsənsə ona da eləmə. Özvü meyyar qərar ver. Başkasına dediyin sözü görürsən sənə desələr, sənə xoşva gələr, yoxsa yox. Yəni o sözü ona deyəndə, əvvəl bir düşün ki, bax bu sözü kimdi ona deyirsən. Bu sözü sənin özvə desələr, sənə necə təsir eləyər? Sənin xoşva gəlməzsə, sən də başqasına onda o sözü demə. Hansı hörməti ki sənə qoyurlar, o hörməti sən qarşı tərəfə qoyursan, yoxsa qoymursan, bu cür baxasan. Sənə hörmətsizlik olunsa, xoşva gələr, gəlməz. Onda sən də başqasına hörmətsizlik eləmə. Özün üçün nəyi bəyənmirsənsə, başqası üçün də onu bəyənmə. Başqası üçün də lazım deyil.